Ana tərəfdən seyyidlik övlada keçirmi. Seyyidlik bu məna yar ki e, məsələn bu şəxs peyğəmbərin nəvəsi sayılsın. Hz. Zəhra (s.ə.v.)-nın nəvəsi sayılsın, bəli. Onların övladıdır. Çünki fərqi vermir. E, ananın da övladı anadır. Məsələn, mənim anam seyyiddirsə, mənim anam seyyiddirsə, atam seyyid deyilsə, o seyyidə nənəm, mənim nənəmdir. Seyyidin nenəm mənim nənəmdir. Onun da anası kimdir? Ta yetişir nəhayət Hz. Zəhra salamullah əleyhə. Necə ki ata tərəfdən budur, ana tərəfdən o da peyğəmbərə yetişir. O da bəni Haşima yetişir. Bu düzdür ki, bunlar övlad sayılır. Lakin Seyyidin bir əlavə bir hökmü vardı ki, o hər Seyyid aid deyil. Ata tərəfdən Haşimlərə aiddir ata tərəfdən olan Haşimlərə aiddir. Bəs belə də bunlar da səyyiddir, bunlar da peyğəmbər övladıdır. Lakin o xüsusi hökümçü vardır. O ata tərəfdən Bəni Haşimlərdir. Ata tərəfdən Haşimə, peyğəmbərin babasına yetişənlərdir. Onun hökümündən ibarətdir. Onun hökümü bundan ibarətdir ki, zəkat onlara haramdır, xums onlara Halaldır. Yəni xumsu gələc onlara verək. Biz seyid olmasa onlara zəskət verə bilmərik. Onların xüsusi hökmüdür.